Azərbaycanın ən uğurlu idman növlərindən biri sözsüz ki, güləşdir. Lakin nailiyyətlərin davamlı olması üçün yeni adların tapılması və onların yetişdirilməsi vacibdir. Yeni yaradılmış Güləş Akademiyasında əsas məqsədi potensialları tapıb, onları gələcəyin Olimpiya və Dünya çempionu etməkdir. Mərdəkan qəsəbəsində yerləşən Süleyman Rüstəm adına Xarici Dillər Təmayüllü Gimnaziyasında Azərbaycan Güləş Federasiyasının təşəbbüsü ilə xüsusi güləş proqramı yaradılıb. Media nümayəndələri burada yaradılan şəraitlə tanış olublar. Ölkəmizin müxtəlif bölgələrindən istedadlı pəhləvanlar bu layihə çərçivəsində seçiliblər. Onlar sözgedən təhsil ocağının yataqxanasında qalır, gimnaziyanın şagirdləri ilə birgə təhsil alır. Həmçinin güləş məşqləri keçirlər. Hazırda 44-ü sərbəst olmaqla 77 şagird bu proqramın iştirakçısıdır. 17 yaşlılardan ibarət sərbəst güləş millimizin böyük məşqçisi Əhmədxan Cavadov yaradılan şəraiti yüksək qiymətləndirib. Keçən il fevral ayından 26 idmançımız oxuyurdu bu məktəbdə. Bu il avqust ayında özümüz seçimlərdə iştirak elədik, 44 idmançı iştirak eləyir. Bəli, bunu artıq Güləş Akademiyası adlandırmaq olar. Bu çox böyük addımdır. Bildiyiniz kimi federasiyamızın yaxşı addımları çoxdur. Bu, mən deyərdim ki, ən yaxşı inkişaf üçün addımlarımızdan biridir. Gələcəkdə bu öz bəhrəsini verəcək bizim güləş ailəsinə. Eyni yaş qrupunun Yunan-Roma millisinin böyük məşqçisi Talih İsrafilov burada çox yüksək potensiallı şagirdlərin olduğunu söyləyib. Azdan güləşin inkişafa doğru gedən bir ən önəmli yollarından biridir. Belə davam eləsə 28-ci ildə deməzdim. Növbəti olimpiyonlarında yüksək nəticələr əldə ediləcək uşaqlar bu məktəbdən çıxa bilər. Gimnaziyada təhsil alan şagirdlər də öz təəssüratlarını bizimlə bölüşüblər. Çox gözəldir, şükür Allaha. Yaxşı məşqlər gedir, elhamdülillah. Hər şey yaxşıdır, şəraiti, yəni məktəb gözəldir. Çox qəşəng məşqlər gedir, yəni çox gözəl, yəni çox inkişafdır, çox irəliləyiş görürəm özümdə. 3 həftədə burada məşq edirəm, hər şey qaydasındadır, məşqlər yaxşı gedir, hər şey yaxşıdır. Gələcək planlarım inşallah dünya çempionu və olimpiya çempionu, Avropa çempionu, olimpiya çempionu olmaq. Qeyd edək ki, gimnaziyada digər idman növləri üçün bu cür layihənin gerçəkləşməsi planlaşdırılır.